Rusiyanın general-mayor rütbəsində olan baş hərbi məsləhətçisi Suriyada avtomobil kərvanının partladılması zamanı həlak olub. Bu barədə Rusiya Müdafiə Nazirliyindən məlumat verilib. Bundan başqa Rusiyanın daha iki hərbiçisi xəsarət alıb. Hadisə Deir ez-Zor yaxınlığında humanitar aksiyanın keçirilməsindən sonra avtomobil kərvanının qayıtdığı zaman yol kənarında baş verib. Burada əldə qayırma partlayıcı qurğu işə düşüb. General-mayor təcili evakuasiya edilib və tibbi yardım göstərilib. Lakin onun həyatını xilas etmək mümkün olmayıb. O, ölümündən sonra dövlət mükafatına təqdim edilib. Müdafiə Nazirliyindən həlak olan ailəsinə bütün lazımı kömək göstəriləcəyini bildiriblər.